Hürmetli küzetuvçular, Bağat Avto Soda kanalını hürmetli abunacılar. Bugün 7 may 2024 yıl, Xuda xalasa növbətdəki sodamız, maşınımız satıb bərərə. Gəlin gən maşinədir. 85 milyon soma Xivaqa bərdik ülkələrimizə. Təbrikliyimiz ülke, yaxşı günlərə, toylara, hayrını görünlər. Bir gəlik də Xuda xalasa. Neçik, narxlan arman demək ya? Zor. Zor mək ya? Narxlan məhz gəlçdik. Oladı. Şu yaxşı günlərinizə, toylarınıza buyursun dostlar. Təbrikliyiniz. Yaxşı günlərə, mininlə. Dostlar, görüşləyiniz ülke satqan maşınımız 2021-ci ildə işləb çıxarılığına 26 min probek ürtürübdü. Krasikəs 100% radlı. Boş balon, metan, maçı, hol, polik, milonin görüşləyiniz ülke. Maşınımız satıb verərə, gəlin gən maşınıydı. Xivaqa sattık maşınını. Yenə dostlar. Bağat Avto Saudada Xuda xalasa. Keyin, şöyrdə damazımızdan sodası boğulu Xuda xalasa. Bu damazımız ikiləmci kredite 95 milyona verildi. Bu damazın Xuda xalası dastaf yapılıb bərəmiz hazır. Bu damazam satıldı Xivaqa. Əsa dostlar, şu video ökümüzə bir like, abunə olub, qoyuşunu unutmayınız. Naxla işini zor bol öyrədi bir gəməsə Xuda xalasa. Rəhmət.